Notar işləri üçün yeni qayda müəyyənləşib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Dəyişikliyə əsasən notariuslar daşınmaz əmlakın alqı satqısı, pul vəsaitlərinin, qiymətli kağızların və ya digər əmlakın, habelə bank, depo, poçt, ödəniş və pul hesablarının idarə olunması, eləcə də hüquqi şəxslərin yaradılması barədə məlumat və sənədləri maliyyə monitoringi orqanına təqdim etməlidir. Bundan əlavə, hüquqi şəxs səhmlərinin alqı-satqı əməliyyatlarında notariat hərəkətlərinin predmeti olan əmlakın cinayət yolu ilə alınması və ya terrorun maliyyələşdirilməsi ilə bağlılığına şübhə yaradan hallarda bu əməliyyatlar yüksək riskli zonaların vətəndaşları, qeydiyyat, yaşayış və ya iş yeri həmin zonalarda olan, o cümlədən orada qeydiyyatdan keçmiş bankda hesaba malik şəxslər və ya məhdudiyyət tətbiq edilən fiziki şəxslərin və qurumların, habelə xarici dövlətlərin siyasi nüfuzlu şəxslərinin əmlakı ilə bağlı həyata keçirildikdə, bu barədə maliyyə monitoringi orqanını məlumatlandırmalıdır.